Ucar'da mikroavtobusla yük avtomobili toquşub, 5 nəfər ölüb. Fövqəladə Hallar Nazirliyi Ucar rayonunda 5 nəfərin ölümü ilə nəticələnən yol qəzası ilə bağlı məlumat yayıb. FHŞ-nin oxu24.com-a daxil olan məlumatda deyilir. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Ucar rayonunun Müsüzlü kəndində Mercedes markalı mikroavtobus ilə Sacıman markalı yük avtomobilinin toquşması barədə məlumat daxil olub. Qazax rayonunun Ermənistanın işğalı altında olan 7 kəndi yaxınlarda geri qaytarılacaq. Bu barədə politoloq Elçin Aloğlu açıqlama verib. O iddia edib ki, Ermənistanın işğalı altında olan həmin 7 kənd tam boşaldılıb və yaxın müddətdə Azərbaycana təhvil veriləcək. Qeyd edək ki, Ermənistan Qazax rayonunun 7 kəndini də 30 ildir işğal edib. Bu kəndlər hələ də işğalda saxlanır. Qazaxın kəndləri 1990-cı ilin əvvəllərindən işğal olunmağa başlanılıb. Ermənistanın Azərbaycana qarşı əsassız ərazi iddiaları və təcavüzü təkcə Qarabağla məhdudlaşmayaraq digər bölgələri də əhatə edir.